بسم الله الرحمن الرحيم بسم الله الرحمن الرحيم وبه نستعين رب يسر ولا تؤسر سهل علينا يا رب العالمين رب اشرح لي صدري ويسر لي أمري واحلل عقدة من لساني يفقه قولي اللهم اهدني فيه لصالح الأعمال وقضي لي فيه الحوائج والأعمال يا من لا يحتاج إلى التفسير والسؤال يا عالما بما في صدور العالمين صل على محمد وآله الطاهرين آمين يا رب العالمين Allahın salamı olsun siz, əziz, dəyərli, möhtərm, bizi izləyən hər kəsə. Allahımıza bir daha həmdələr, sənalar olsun ki, bu mübarək ayın, bu rəhmət, bərəkət, məğfirətlə dolu olan bir ayın növbəti bir günündə, yəni 17-ci günündə boynumuza minnət qoyaraq, ömürdən vəfa qalaraq, yenidən sizinlə qarşılaşmağa, ilahi calamları bölüşməyə və xüsusilə günün duasının izahını söyləməyə bizə lütf etmiş və bunun üçün də biz Rəbbimizə sonsuz həmdələr, sənalar edək. Çünki bizimlə bir arada dünən olub, amma bu gün bizimlə olmayan əzizlərimiz var. Bəli, əziz tamaşaçılar, Bu gün adəti üzrə günün duası, yəni 17-ci günün duasının qısa hərfi tərcüməsini dedikdən sonra hər cümləsi üzərində müxtəsər izah və şərh edəcəyik. Allahum mehdini fihi salihil a'mal. Ey mənim Allahım, bu gün məni yaxşı əməllərə yönəlt. وَقِيلَ لِي فِيهِ الْحَوَائِجُ وَالْآمالُ بَلَى بِلَهِ بِرْجُندَ مَنِي بِتُونْ أَرْزو وَاِهْتِيَاجْلَارْمُ أُدَ يَا عَلِمَن يَا مَنْ لَا يَحْتَاجُ إِلَى التَّفْسِيرِ وَالسُّؤَالِ أَيْ إِزَاحْلَارَا اِهْتِيَاجِ اولْمَيَان الله يَا عَلِمَن بِمَا فِي سُدُورِ الْعَالَمِينَ أَيْ حَمْنُنُ qəlbində olanları bilən Allah. Sallallahu alə Muhammədin və alihi tahirin, peyğəmbər və onun paç əhli beytinə salavat və salam yollayın. Amin ya Rabbi aləmin. Baxsaq əziz tamaşaçılarımız, biz bu günün duasında Allahdan ilk öncə bu duanı istəyirik ki, Allahummahdini fihi salihil a'mal. Ey mənim Allahım, Bu gün məni yaxşı əməllərə yönəlt. Vaqzi li fihi l hawa'i vəl <tək> amal. Ya men la ihtiyaju ila tafsir və sual. Ya alimen bi mafi suduril alemin. Belə bir gündə mənim bütün arzumu və ehtiyaclarımı ver, ey izahlara ehtiyacı olmayan Allah. Ey hamının qəlbində olanları bilən Allah. İlk öncə Birinci cümlərin üzərində dayanmış olsaq, Allahdan istəyirik, Allahum mehdini fihi lisalihil a'mal. Allahım, belə bir gündə məni yaxşı əməllərə yönəlt. Baxağın, insan dünya işlərində görürsən, şücaət, cəsarət, igidlik, qəhrəmanlıq göstərir. Amma Axirət işlərində süslüy edir. Və biz Allahdan istəyirik ki, Allahım, o gözəl əməlləri yerinə yetirməyə bizi yönəlt, o salih əməllərin biz daşıyıcısı, icraçısı ola və sən elə bir varlıqsan ki, nəyisə demə ehtiyacı yoxdur, sən hər şeyi bilirsən. Odur ki, əzizlərimiz, mən sadə bir yanaşım edib haşiyə çıxaraq duanın izahına bunu tam aydınlıq üçün söyləyirəm. Baxaq görüm. Biz müvəqqəti qalacaq evlərimizə olmasın bərini, bəzəyini, düzəyini vururuq. Amma axirət dişlərində süslü edərək, tənbəllik edərək axirət dişlərini yad etmirik. Müvəqqəti qalacaq evlərimizi bəzəyirik, amma əbədi gedəcək evimiz məkanımız behişimiz üçün yerimiz üçün biz tədarük görmürük. Biz dünya səfərlərində 1 saatlıq, 2 saatlıq və ya 1 günlük gedəcəyimiz yer üçün tədarük görürük. Əgər qonşu bir ölkəyə biz səyahətə ya səfərə gedəciksə bəzən aylar, günlər, həftələr öncə necə hansı gün kiminlə, hansı şəraitdə, hansı fəsildə gedəcəyimizi planlaşdırırıq. Nədən? Müvəqqəti gedəcək yerlərimiz üçün, səfərlərimiz üçün. Əgər şəxsi avtomobilimizlə gedəciksə onun çarkına, onun yağına, suyuna vəsait harada nasazlığı varsa, o hissəsinə biz mütəxəssisə göstərərək səfərimizin tədarükünü görürük geynəcəyimiz geyinə qədər belə biz tədarükümüzü görürük. Nədən? Biz belə bir kiçik səfərlərimiz üçün tədarük gördüyümüz halda əbədi gedəcək səfərimiz üçün biz tədarük görməyək. Duada Allahdan istəyirik. Allahum mehdini fihi lisalihil amal. Ey mənim Allahım, bu gün məni yaxşı əməllərə yönəlt. Yəni o əməllər ki, Mənim üçün qalıcı və davam edici və axirətim üçün fayda verər. Bu dünyanı bizlər bəzən bəzirik, aqibətimizi, axirətimizi bərbad etdiyimizdən ölüm anı bizim üçün ağır və qaçılmaz olur. Odur ki, çalışağın. Dünya işlərində o zirəngliyi göstərdiyimiz kimi, o şücaətə göstərdiyimiz kimi axirət işlərində də ona diqqət edək. Hətta insanlar niyə ölümdən qorxur? Əksər insanlar ölümdən qorxur. Ölümün adı gələlənə onların canlarına rəb, xof gəlir və narahat olurlar. Çünki onlar özlərindən öncə etdikləri əməllərə özlərindən öncə gedəcəyi yerə yolladıqları əməllərdən qorxullar, narahatdılar deyə onlar heç vaxt ölümə arzusu etməzlər. Hətta tarixdə yazılır, bir nəfər Abozərlə qarşılaşır və nədən insanlar ölümdən qorxur deyə sualını verərkən cavabı bu olur ki, çünki onlar bu dünyalarını abad ediblər axirətlərini isə bərbad ediblər. Kim abad yerdən bərbad yerə getmək istəyir? Ona görə biz günün duasında Allahdan istəyirik: "Allahum mehdini fihi lisalihil a'mal." Ey mənim Allahım, bu gün məni yaxşı əməllərə yönəlt, yaxşı əməllərə istiqamətləndir" deyə Allahdan istəyirik. و اقضي لي فيه الحوائج والآمال. Belə bir gündə mənim bütün şərqi hacətlərimi, şərqi istəklərimi ver. Məsələn, nə gözəl duadır insan eləyə: "Allahım, mənə salihə bir zəvcə, ədəbli, əxlaqlı, səbirli, təmkinli, düşüncəli, hər bir mənada Allah istədiyi bir xanımı nəsib et." Ya salihə Əvlad nəsibət, gözəl qonşu nəsibət, yaxşı dost nəsibət. Bunlar şərqi istəklərdir. Allahdan istəyərincə, vaqizi li fihi l-hawaij al-a'mal. Allahım, bu gün mənim bütün arzu və ehtiyaclarımı ver deyə günün duasında. Məsələn, nə qədər kirayədə qalıb çətinlikdə olan qardaşlarımız, bacılarımız var. Allah hər kəsə özünün istədiyi bir şəkildə o geniş evi nəsib eləsin ki, orada Allah adına, məsumlarımızın adına məclislər qurulsun və ilahi çalamlar söylənilsin. Məsələn biri dua eləyir ki, Allahım, mənə elə bir yerdə ev nəsib et ki, məscidin qonşusu, qonşusunda olum, hər azan verildikdə eşidim, namazlarımı məsciddə qılım. Bu kimi dualar təbii ki, şərqi dualar hesab olduğu üçün və Allahdan istəyirik ki, vaqsi li fihi l havaicə vəl amal. Ey mənim Allahım, bu gün mənim bütün arzuları və ehtiyaclarımı ver deyə Allahdan istəyirik. Ya men la yahtaju ila tafsir və sual. Ey o varlıq ki, onun nə izaha, nə sual verməyə ehtiyacı yoxdur. Yəni Allah gecanə varlıqdır ki, duanın ardınca buyurur: "Ya Alimən bi mafi sudurul alamin." Ey hamının, aləmlərin qəlbində olanları bilən varlıq. Allah Quranda buyurur: "İnnalllahi ya'alimu ma tusfudur." Allah insanların qəlbindən keçənlərdən belə ağahdır. Fikirlərimizdən, zehninizdən keçənlərdən belə ağahdır. Belə bir Allahdan biz öz istəklərimizi, öz hacətlərimizi diləyirik və Allah Erhamur Rahimdir və bütün insanların ehtiyaclarını, istəklərini ona verəndir. Allahdan istəyək, verməsi də hikmətdir, verməməsi də hikmətdir. Ona görə çalışmalıyıq ki, bizim ehtiyacımız Allah olsun. Yəni Allahı olan möhtaclığımız, ehtiyacımız sözün həqiqi mənasında bizim elə ən böyük zənginliyimizdir, ən böyük bizim varlığımızdır. Çünki Allah hər bir şeye qadir olan, bizsə aciz olan. Dualarda var ki, Allaha müraciət edərək ən telğəni, anel fakir Sən zəngin, mən isə yoxsul. La yerhamul faqira illa al-ghani. Yəni yoxsular varlıqdan zəngindən başqa kim mərhəmət göstərər. Yəni Allahım, sən o varlıqsan ki, hər bir yaranmışın sənə ehtiyacı var və mən də ehtiyaclıyam və Allaha müraciət edirəm ki, bu baxımdan o ən zəngin olduğu üçün bizim ehtiyaclarımızı da verər. Sözün həqiqi mənasında Allahın o Rəzzak sifəti olduğundan bizə çatacaq ruzunu bir yolla çatdırar. Amma verməməsi ona görə hikmət dedim ki, bəzən imtihan ola bilər, bəzən sınaq ola bilər və o imtihan, o sınaqla da insanın məqamının ucalması və onun mənəvi baxımından qahaqa da yüksəlməsi zirvəyə getməsi üçün bir vasitədir. O səbəbdən biz çalışmalıyıq ki, Allahın bu bizim qəlbimizdən keçənləri bildiyinə görə biz bəndə olaraq Allahdan yalnız gözəl dualar istəyək. O eşidibsiz. Əsl həqiqətdə bütün yaradılışlar içərisində İnsan qədəri Allahın əmrini pozan ikinci bir varlıq yoxdur. İnsan yaradılışın şah əsəri olmasına baxmayaraq, amma ən böyük qanun pozan da elə insandır. Hətta başqa canlılar belə bizim günahlarımız üzbatından, bizim günahlarımız nəticəsində əzab çəkir. O Həzrət Süleyman peyğəmbərin dövründə eşitmisiniz bu hadisəni? Həzrət Süleyman peyğəmbər bir peyğəmbər idi ki, Allah ona Həm mülk vermişdi, sərvət vermişdi, həm bütün heyvanların danışma dilini vermişdi. Oğ yağış yağmır, gəlirlər Süleyman peyğəmbərin yanına çıxıq müsəlləyə namaz qılaq, dua ilə yağış Allah yağdırsın. Gələndə yolda deyir: "Qaydın. Suqikum bi duaa geyrikum. Allah yağış yağdıracaq." amma sizdən başqasının bir sözünə görə deyirlər ki, axı biz gəlmişük dua eləyək, əl qaldıraq Allah'a çağıq, istəyək, haçətimizi dilə gətirək. Buyurur ki, bir qarışqanın istəyinə görə Allah yaxşı yardaracaq deyirlər. Ya Süleyman, qarışqa Allah'a nə deyir? Deyir qarışqa deyir: "Rəbbənə la tu'aqizna bizunub bən adam." Ey bizim Allahımız, Bizə necə yaratmısan, biz öz məsiyirimizdən, yolumuzdan, xəttimizdən çıxmırıq. Bu bəni adəmin günahına görə bizi niyə susuz qoyumsan? Onlar günah eləyir, qəzəbindən rəhmət yağışı endirmirsən, yağdırmırsan, axı biz də əziyyət çəkirik. Odur ki, bəzən bizim günahlarımıza görə başqa canlıların da əziyyət çəkməsi var. Ona görə burada Ya alimen bi mafhisi duril alamin ey haminin qelbinde olanlari bilen allah menim de şer'i hacetimi isteyirlermı ver diye allahdan isteyirik amin ya rabbal alamin